Hərbçilərin pensiyaları xidmətdən buraxıldığı gündən təyin olunacaq. Təfərrüatlar İTV Xəbərdə. Rusiya ordusu qeyri-strateji nüvə silahlarının tətbiqi üzrə təlimlərə başladı. Senatın iclasında çıxış eləyən Amerika Birləşmiş Ştatlarının dövlət katibi etirazla qarşılandı. Astarada 8 aylıq körpə yıxılaraq həyatını itirdi. Hər vaxtınız xeyir olsun. İTV Xəbər efirdədir. Studiyada Aydan Şıxəliyevadır. Hərbi qulluqçulara pensiya təminatı onlar hərbi xidmətdən buraxıldığı gündən hesablanacaq. Bu, əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişiklikdə öz əksini tapıb. Dəyişikliyə əsasən hərbi xidmətlə bağlı əlilliyi olan şəxslərin funksiyalarının 81-100% itirilməsi zamanı onların pensiyasının məbləği təminat xərclərinin 60%-dən 70%-ə qaldırılması təklif olunur. Layihənin əlavə maliyyə yükü 110-120 min manat təşkil edəcək. Bundan əlavə müvafiq dəyişikliklərin müzakirəsi zamanı çıxış edən millət vəkili Musa Quliyev bəzi kateqoriyadan olan vətəndaşlara dəfin müavinətlərinin verilməsini təklif edib. Böyük kateqoriya vətəndaşlarımıza istər pensiya alanlar, istər sosial müavinət alanlar, istər iş yerlərində işləyənlər və ya işsizlikdən sığorta alanlar dəfin müavinətinə təmin olunub. Kiçik bir kateqoriya var ki, biz hesabladıq təxminən 10-12 milyon manat dəstək vəsait lazımdır ki, işləməyən və yaxud da ki, sığortası məbləği az olan vətəndaşlarımız var ki, onların da dəfn müavinəti məsələsi gündəmdə saxlasanız çox yaxşı olardı. Bakıda bədbəxt hadisə baş verib. Avtobusdan yıxılan qadın təkərin altında qalaraq dünyasını dəyişib. Hadisə Sabunçu rayonunda qeydə alınıb. Məlumata görə avtobus dayanacaqdan hərəkətə başlayarkən avtobusun içərisində olan sərnişin 60 yaşlı Tamila Cəfərova ön giriş qapısından yıxılaraq avtobusun təkəri altına düşüb. O, aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. Səs gəldi, qadın səsləri gəldi. Qaçdım, getdim, gördüm, xanım maşın vurub. Dedim, yəqin ayağından vurar, kömək eləyə bilərdim, nə ona mən. Gördüm, yox, şoför özü şokda idi deyə. Biraz arxaya bıraxdım maşını, gördüm, yox, xanımı üstündən kesib. Əzib xanımı, kömək eləmək istədim, gördüm, yox, həmin dəqiqə yerinə zan verib. Astarada 8 aylıq körpə bədbəxt hadisə nəticəsində ölüb. Dayısının sözlərinə görə körpəni oynamaq üçün maneja qoyublar. Orada oynayarkən yıxılıb və xəsarət alıb. Körpə dərhal Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanadan onun başından xəsarət aldığı və həkimə qədər ölüm faktının qeydə alındığı bildirilib. Qeyd edək ki, körpə ailənin 3 ildən sonra dünyaya gələn ilk övladı idi. Gecə 23:55 radələrində Astara rayon Peysər kənd sakin 2023-cü il təvəllüdü Heybətov İslam İdris oğlu daxil olmuşdu. Xəstə xəstəxana daxil olan zaman bioloji ölüm qeydə alınmışdı. Meyit adiyyatı üzrə təhvil verilmişdi. Davam edirik. Tehranda helikopter qəzasında həlak olan İran prezidenti ilə rəsmi anım mərasimi keçirilir. Mərasimdə İranın ali rəhbəri Əli Xamenei və digər rəsmilər iştirak edir. Helikopter qəzasında həlak olan İran prezidenti İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və onları müşahidə edən şəxslərlə Tehranda vida mərasimi başlayıb. Mərasimdə İranın ali rəhbəri Ayətullah Əli Xameneyi və digər rəsmilər iştirak edirlər. Bundan başqa mərasimə xarici ölkə nümayəndələrinin də qatılacağı gözlənilir. وترحم على محمد وآل محمد الحين. Xatırladaq ki, faciə qurbanları ilə vida mərasimləri dünən Təbriz və Qum şəhərlərində də keçirilib. Mərhum prezident İbrahim Rəisinin cənazəsinin sabah doğulduğu Məşhəd şəhərinə aparılaraq torpağa tapşırılması nəzərdə tutulub. Qeyd edək ki, İran prezidenti, xarici işlər naziri və digər müşahidə edən şəxslərin olduğu helikopter mayın 19-da ölkənin şimal-qərbində qəza yoxlayıb. Helikopterin qalıqları və qəzada həlak olanların cəsədləri mayın 20-si səhər saatlarında tapılıb. Faciə ilə əlaqədar İranda 5 gün matəm elan edilib.
Rusiyada qeyri-strateji nüvə silahlarının hazırlanması və istifadəsinin praktiki sınaqlarının birinci mərhələsi başlayıb. Bu barədə ölkənin Müdafiə Nazirliyindən məlumat verilib. Hərbi manevrlər çərçivəsində Cənub Hərbi Dairəsinin raket birləşmələri, İskəndər raket kompleksləri üçün xüsusi sursatın əldə edilməsi, yer dəyişməsi və buraxılışa hazırlanması üzrə tapşırıqlar icra edəcək. Aerokosmik qüvvələrin hava bölmələrinin şəxsi heyətinin qarşısında isə zərbə xarakterli aviasiya vasitələrinin döyüş sursatı ilə təchiz edilməsi üzrə bacarıqlarını təkmilləşdirmək, eləcə də əvvəlcədən təyin olunmuş istiqamətlərə çatmaq vəzifəsi qoyulub. Nazirliyin rəsmi məlumatında təlimlərin Rusiyanın suverenliyinə yönələn təhdidlər, habelə Qərbin təxribatlara əleyhinə olduğu açıqlanıb. Yeni Kaledoniyada davam edən ixtişaşlar fonunda yeni görüntülər yayılıb. Kadrları şərhsiz təqdim edirik. Antony Blinken Amerika Birləşmiş Ştatları Senatının komitə iclasında çıxış edərkən Fələstinli tərəfdar dövlət katibinə etirazını bildirib. Senatın iclasına gələn həmin şəxs ayağa qalxaraq Blinkeni Qəzzada baş verən hadisələrə görə ittiham edib. Həmin şəxs dərhal mühafizəçilər tərəfindən zaldan çıxarılıb. Son 2 il ərzində Amerika Birləşmiş Ştatlarının Xəzər regionu ilə ticarət dövriyyəsi 40 milyard dollar təşkil edib. Bunu Amerika Birləşmiş Ştatları Ticarət Nazirinin Qlobal Bazarlar üzrə köməkçisi Arun Venkataraman Vaşinqtonda keçirilən Xəzər Siyasət Mərkəzi tərəfindən 8-ci Trans-Xəzər forumunda bildirib. O qeyd edib ki, qurum həmişə olduğu kimi Xəzər regionu boyunca ticarət əlaqələrinin genişləndirilməsi işinə sadiq olacaq və bu istiqamətdə birgə işləməyə davam edəcək. Forumda Zəngəzur dəhlizinin açılması ilə birlikdə orta dəhlizin potensialının daha da artacağı vurğulanıb. Həmçinin Azərbaycanın sərmayəsi ilə Bakı-Tbilisi-Qars dəmir yolunun genişləndirilməsi, Ələt limanının həcminin artırılması və bir sıra mövzular müzakirə olunub. Cənab Prezident qeyd etdiyi kimi, bütün layihələr hansılar ki bizim bölgədə keçirilir, hamısı Azərbaycanın birbaşa iştirakı ilə, Azərbaycan onun mərkəzdə olması ilə və Azərbaycanın liderliyi ilə keçirilir. Və bu yaxınlarda da Azərbaycanın sırf sərmayəsi ilə Bakı-Tbilisi-Qars dəmir yolunun genişləndirilməsi, Ələt portunun kapasitəsinin, həcminin genişləndirilməsi və çoxalması. Bunlar hamısı təbii ki, bugünkü tədbirdə də müzakirə olunmuşdu, qeyd olunmuşdu. Bu il əsas mövzumuz orta dəhliz və onun inkişafı, onun necə öz potensialına çatdırılması məsələsidir. Bu məsələdə həm Amerikanın, həm də Avropa Birliyinin nümayəndələri bugün iştirak edirlər bugünkü tədbirimizdə. Əlbəttə ki, mən xüsusilə vurğulamaq istəyərdim ki, Azərbaycan bu orta dəhlizdə xüsusi əhəmiyyətə malikdir. Həm şərq-qərb, həm də cənub-şimal koridorlarında Azərbaycan öz xüsusi rolunu oynayır. Bütün regionun potensialının Amerikadakı biznes nümayəndələrinə, eyni zamanda dövlət nümayəndələrinə, həm də ictimaiyyətə çatdırılması üçün bu forum vacib platformadır. Trans-Xəzər beynəlxalq nəqliyyat marşrutu çox vacib dönüş nöqtəsidir. Bu dəhliz həqiqətən yeni İpək yolu olmaq istiqamətində inkişaf edib. Bu layihə Mərkəzi Asiya və Avropa arasında çox vacib körpü rolunu oynayır. Təbii ki, Azərbaycan sözgedən layihənin mərkəzindədir. Belə ki, Xəzər dənizinin şərq tərəfindən gələn bütün yollar Azərbaycandan keçməlidir. Burada Ələt limanının, Bakı-Tbilisi-Qars dəmir yol xəttinin həcmi xüsusi rol oynayır. Bu layihə ondan çox ölkəni, o cümlədən Avropa ölkələrini və Ukraynanı bir araya gətirir. Həmçinin orta dəhliz kimi tanınan bu layihə siyasi gündəlikdə önəmli yer tutur.
bu istiqamətdə bir çox işlər görülüb və görülməyə də davam edir. Avropa İttifaqı bu xəttin Avropa ilə Asiya arasında müasir, davamlı, ağıllı, sərfəli və effektiv bağlantı olması üçün tərəflərlə işləməyə davam edir. Azərbaycanla Ermənistan arasında baş verən son hadisələr tarixi proseslərdir. 30 ildən çox müddət keçdikdən sonra regionda bu prosesləri izləməyə şadam. Gələcəkdə yeni münasibətlər, yeni müsbət əlaqələr qurulacaq. Ticarət əlaqələrinin artması insanların daha yaxşı yaşamasına səbəb olacaq. Bu çox müsbət irəliləyişdir. Mən arzu edirəm ki, Azərbaycan və Ermənistan Türkiyə ilə birlikdə tam uğur əldə edənə kimi bu yeni əlaqələri qurmağa davam etsinlər. Azərbaycanda xarici investisiyalı kommersiya qurumlarının qeydiyyatı ilə bağlı bir sıra yeniliklər tətbiq olunacaq. Bunu İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin rəis müavini Samirə Musayeva biznesə daxil olma və vergi tutma indikatorları ilə bağlı 2024-cü il üzrə yol xəritələrinin təqdimatı zamanı deyib. Bildirilib ki, qeydiyyat prosesində iştirak edən dövlət orqanlarının məlumat bazalarının əhatə dairəsinin genişləndirilməsi, benefisiar mülkiyyətçinin reyestrinin aparılması ilə əlaqədar texniki imkanın yaradılması nəzərdə tutulur. O da qeyd olunub ki, Azərbaycanda sənədlərin tərcümə xidmətlərinin vahid mühitdə təşkili məqsədi ilə xidmət portalı yaradılacaq. Həmçinin Azərbaycanda ekoloji vergilərin tətbiqi ilə bağlı təkliflər hazırlanacaq. Həm biznesə daxil olma sayəsində, həm də vergi tutma sayəsində hələ bir sıra islahatların həyata keçirilməsinə zərurət vardır. Belə ki, vergi tutma sayəsində artıq bu il ölkəmizdə həm də COP29 kimi mötəbər bir tədbir keçilir və başa düşürük ki, bütün dünyada ekoloji vergilərin, ekoloji dayanıqlılığın təmin edən və təşviq edən vergi islahatlarının həyata keçirilməsinə zərurət var. Odur ki, biz vergi xidməti olaraq ekoloji vergilərin tətbiqi və ekoloji dayanıqlı iqtisadiyyatı təşviq edən islahatların həyata keçirilməsi istiqamətində ictimaiyyətlə geniş müzakirələr aparacaq və müvafiq təkliflər hazırlayacaq. BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasında müzakirə mövzusu iqlim maliyyəsi olacaq. Bu, kifayət qədər mürəkkəb olsa da nəticənin əldə ediləcəyi məsələdir. Bunu Belçikanın Azərbaycandakı səfiri Mişel Petersman COP29 iqlim üzrə fəaliyyət üçün imkanlar və çağırışlar Avropa və regional perspektivlər mövzusunda keçirilən dəyirmi masada deyib. Onun sözlərinə görə ilk baxışdan tələb olunan məbləğ böyük görünür, amma zaman keçdikcə bu məbləğ daha da artacaq. İqlim maliyyəsi ilə yanaşı Azərbaycanın Avropa enerji resurslarının şaxələndirilməsində Avropa İttifaqına bərpa olunan enerji mənbələri, elektrik enerjisi və enerji daşıyıcılarının tədarükündə getdikcə daha mühüm rol oynayacağı ilə bağlı müzakirələrə və COP29-un əsas məsələlərinə də yer verilib. Şadam ki, Cənubi Qafqaz ölkələri, xüsusən də Azərbaycan və Gürcüstan arasında iqlim dəyişikliyi ilə mübarizə üzrə regional əməkdaşlıq məsələsi müzakirə olunur. Bu əməkdaşlıq bir neçə səbəbə görə, xüsusən də müvafiq ölkələrin iqtisadi inkişafı, sakinlərin sağlamlığı və Xəzər dənizinin gələcəyi üçün zəruridir. İqlim dəyişikliyi ilə mübarizə üçün həm qlobal, həm də yerli səviyyələrdə qərarlar qəbul etmək lazımdır. İqlim dəyişikliklərinin nəticələrinin yumşaldılması bütün iştirakçıların qətiyyətli və qarşılıqlı səylərini tələb edir. Avropa İttifaqının enerji təhlükəsizliyi üçün vacib olan infrastrukturlar arasında mövcud qarşılıqlı əlaqələrin gücləndirilməsi sürətləndirilə bilər ki, bu da Macarıstanın, eləcə də bütövlükdə Avropa İttifaqının enerji təhlükəsizliyi üçün əsas olan enerji resurslarının şaxələndirilməsinə kömək edəcək. COP29-da tərəflərin müəyyənləşdirməli və qərar verməli olduğu dörd mühüm mövzu var. Birincisi, bunlar milli səviyyədə müəyyən edilən töhfələr, ikincisi, kömür idxalı üzrə saziş, üçüncüsü, Paris sazişinin 6-cı maddəsi üzrə razılaşmanın yekunlaşdırılması üzrə səylərdir. Dördüncü sahə ümumi hesabatlılığın, məsuliyyətin və şəffaflığın vacibliyini vurgulamaqdan ibarət olacaq. Ölkələrin 2 ildən bir dərc olunan şəffaflıq hesabatı qəbul edəcəyi gözlənilir. Şimali Kipr Respublikasının şəhid ailələri ilk dəfə Azərbaycana səfərə gəliblər. Şimali Kipr və Azərbaycandan olan ailələr Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə Bakıda keçirilən Türk dünyasının şəhid ailələri arasında əlaqələrin inkişafı adlı konfransda bir araya gəliblər. Birliyin sədri Sevinç Alızadə bildirib ki, bu səfər iki ölkə arasında uğurla inkişaf edən əlaqələrdə mühüm körpüdür. Tərəflər arasında imzalanan protokollar bu ilin iyul ayında Azərbaycandan
10 nəfər şəhid övladının İstanbul Texnik Universitetinin Şimali Kipr filialında, 20 nəfərin isə Amerikan Girne Universitetində 14 gün yay məktəblərində iştirakını nəzərdə tutur. Yay məktəbləri üçün bütün xərcləri qeyd olunan ali məktəblər ödəyəcək. Qeyd edək ki, şəhid ailələri Azərbaycana səfər çərçivəsində Şamaxı, Şuşa, Xocalı və Ağdamda da olacaq. Şimali Kipr Türk Cumhuriyyətində yaşayan şəhid ailələrinin iştirakı ilə 20 nəfərlik heyətlə qonaqlarımızı Azərbaycana dəvət etdik. Məqsədimiz qeyri-hökumət təşkilatı olaraq vətəndaş cəmiyyəti hər ölkənin qardaş xalqların arasında vətəndaş cəmiyyəti olaraq əlaqələrin möhkəmlənməsindən, ailələrimiz arasında dostluq bağlarının qurulması, eyni zamanda bu əlaqələrin üzərində davamlı olaraq layihələrin icrasını sürətləndirməkdir. Bizim buradakı amacımız tüm Türk dünyası şehit ailelerini bir çatı altına toplamak, birlik, beraberlik içinde olmak ve bayrağı ne kadar yukarıya yükseltebileceğimizin ilk adımlarını burada atmış bulunmaktayız. Bağçaların olmadığı ərazilərdə erkən təhsilə cəlb olunma məhdudlaşdırıldığı üçün Elm və Təhsil Nazirliyi pilot layihə keçirir. Erkən öyrənmə qutusu. Bu, alternativ məktəbə qədər təhsil modelidir. Şəkinin Qudula və Çapağan kəndlərində artıq layihənin tətbiqinə başlanılıb. Təfərrüatlar sujetdə. Bu, erkən öyrənmə qutusudur. Azyaşlıları hər ay içərisində təlim tədris ləvazimatları, intellektual oyun əşyaları olan belə bir qutu verilir və valideynlərə həmin vasitələri uşaqlarına öyrətmək tapşırılır. Amma bundan öncə valideynlər özləri məşğələlərə cəlb edilir. Onlara fərdi, sosial, emosional intellekt, nitq, idrak, fiziki bacarıqlar həmçinin riyazi məşğələlər keçirilir. Bir ay əvvəl burada başlamışıq bu layihəyə. İlk gələn başlarda həm çox çətindir, nəqliyyat vasitəsi bilə yoxdur bu kənddə, bağça yoxdur. Çox sevinç hissi duyuram ki, bu layihədə mən də iştirak edirəm və uşaqların az da olsa sevincinə şərik oluram. Məşğələlər məktəbdəki xüsusi təlim tədris otaqlarında həftədə bir və ya iki dəfə olmaqla keçirilir. Evladıma belə bir layihənin olması, belə bir şəraitin yaradılması çox sevindim. Mənim kimi digər valideyn yoldaşlarım da çox sevindilər. Biz aprel ayından bu layihəyə başlamışdır. Mən nə qədər görürəm ki, evladım üçün, evladım artıq əməlli öyrənib. O rəngləri artıq tanıyır, məktəbdə nizam-intizam qaydalarını bilir. Pilot layihə Şəki və Balakənin məktəbə qədər təhsil müəssisəsi və alternativ təhsil modelinin olmadığı ucqar kəndlərdə həyata keçirilir. Bu cür yaşayış məntəqələrindən biri də Şəkidə 85 ailənin yaşadığı Çapağan kəndidir. Layihəyə 20 uşaq cəlb olunub, 20 uşaq Balakən rayon Qazbinə kəndində, 13 nəfər uşaq Qudula kəndində Şəki rayonu və 7 nəfər uşaq Çapağan kəndində layihəyə cəlb olunmuşdu. Layihənin əsas məqsədi məktəbə qədər yaş dövründə olan uşaqların erkən inkişafını təmin etmək, təhsilə əl çatanlığını, onların hər tərəfli inkişafını təmin etməkdən ibarətdir. Qeyd edək ki, erkən öyrənmə qutusu iştirakçılara dövlət tərəfindən əvəzsiz olaraq verilir. Layihə başa çatandan sonra həmin ərazilər üzrə monitoring və qiymətləndirmə keçiriləcək. Yaxşı nəticə göstərən valideynlər işə qəbul olunaraq növbəti yaş qrupları üzrə uşaqların layihəyə cəlb edilməsini təşkil edəcək, həmçinin təlimçi kimi də fəaliyyət göstərə biləcəklər. Rasim İslamov, Bəxtiyar Atayeva, Sənəli Əkbərova, ITV Xəbər, Şəki. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.